Salam, Misiya TV-də xoş gördük. 3 avqust bu saatı olan xəbər buraxılışını təqdim edirik. Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin Füzuli rayonunun Bala Bəhmənli kəndi ərazisində yerləşən Sərhəd Zastavasının xidməti sayəsində dövlət sərhədlərinin pozulması əlamətləri aşkar edilib. Sərhəd Zastavası silaha komandasına qaldırılaraq ərazi qapadılıb. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən reporta verilən məlumata görə keçirilən sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində Füzuli rayonunun Araz Zərgər kəndi ərazisində gizlədilmiş yerdən 2 ədəd bağlamanı götürərək Toyota Camry markalı avtomobillə ərazidən uzaqlaşmağa cəhd göstərən 2 nəfər şübhəli şəxs saxlanılıblar. Avtomobil sürücüsünün Moskva şəhər sakini 1977-ci il təvəllüdlü Vəliyev Hüseyn Vəlixanoğlu və sərnişinin Hacıqabul şəhər sakini 1976-cı il təvəllüdlü Məmiyev Teymur Adiloğlu olmaları müəyyənləşdirilib. Onların götürdükləri bağlamalara keçirilən baxış zamanı ümumi çəkisi 14 kilogram 500 qram narkotika və 690 ədəd metadon 40 psixotrop tərkibi dərman həbinə bənzər maddə aşkar olunub. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Bəzi sosial şəbəkələrdə Azərbaycan ordusuna məxsus Ural markalı avtomobilin güya Kəlbəcər istiqamətində Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən mina atanlardan atəşə tutulması və itkilərin olması barədə yayılan məlumat həqiqətə uyğun deyil. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd olunub ki, Azərbaycan ordusunun bütün texnikası tam tərkibdə yerindədir. Muğlanın Marmaris ilçəsindəki Hisar önü məhəlləsində çalışan azərbaycanlı yanğın söndürənlərin Türkiyə dövlət bayrağına qarşı göstərdikləri hörmət ölkə mediasında böyük təqdirlə qarşılanıb. TRT Haber bildirir ki, Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının təxliyə olunmuş bölgədəki boş evlərin həyətlərində asılmış bayraqları toplayaraq yanğından mühafizə etmələri diqqətdən yayınmayıb. Anadolu Agentliyi isə yanğın söndürənlərimizin bəzilərindən müsahibə alıb. Fövqəladə Hallar Nazirliyi əməkdaşı Kamil Dünyamalıyev bildirib ki, bayraq bizim üçün çox önəmlidir. Türkiyə bizim qardaşımızdır. Azərbaycan və Türkiyə hər zaman qardaş olacaq. Son günümüzə qədər Türkiyənin yanındayıq. Marmaris'e meşə yanğınlarını söndürmək üçün gəldik. Evə girdim, heç kim yox idi. Evin önündə asılmış Türk bayrağını gördüm və onu götürdüm. Bayraq bizim üçün çox önəmlidir, deyə Kamil qeyd edir. İranın yeni seçilən prezidenti Seyid İbrahim Rəisinin and içmə mərasimində 73 ölkədən 115 nümayəndə iştirak edəcək. APA-nın Tehran bürosunun məlumatına görə bunu İran parlamentinin idarə heyətinin nümayəndəsi Nizaməddin Musəvi bildirib. O qeyd edib ki, artıq 10 ölkənin prezidenti mərasimdə iştirak edəcəyini açıqlayıb. Avqustun 5-də keçiriləcək mərasimə 20 dövlətin parlamentinin sədri, 11 xarici işlər naziri, 10 müxtəlif səviyyəli nazir və müxtəlif dövlət başçılarının xüsusi nümayəndələri qatılacaq, deyə Musəvi bildirib. Musəvi deyib ki, bunlarla yanaşı mərasimdə BMT-nin baş katibinin, Avropa İttifaqının Avrasiya İqtisadi Birliyinin İqtisadi Əməkdaşlıq Təşkilatının təmsilçiləri də iştirak edəcəklər. Onun sözlərinə görə parlamentin binasında keçiriləcək mərasimdə tibbi protokola ciddi nəzarət olunacaq. Qeyd edək ki, rəisinin and içmə mərasimində Azərbaycan Milli Məclisinin sədri Sahibə Qafarovanın iştirak edəcəyi gözlənilir. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden sentyabr ayında BMT Baş Assambleyasında COVID-19 və gələcək pandemiyalarla mübarizə mövzusunda onlayn zirvə görüşü təşkil etmək niyyətindədir. Bu barədə Axios xəbər portalı sözü gedən təşəbbüsün müzakirəsi ilə tanış mənbələrə istinadən məlumat yayıb. Forumun məqsədi Delta ştammının yayılması ilə əlaqədar ölkələrin koronavirus əleyhinə peyvəndlərin tətbiqi istiqamətində səylərini gücləndirməkdir. Agentlik qeyd edib ki, hazırda ABŞ rəhbərliyi qeyri-hökumət təşkilatları ilə belə bir konfransın detallarını müzakirə edir. Xatırladaq ki, BMT Baş Assambleyasının 76-cı sessiyası sentyabrın 14-də təşkilatın Nyu-Yorkdakı qərargahında başlayacaq. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Tanda Harmancı və qurumun Avropa üzrə regional direktoru Hans Henry Kluge koronavirus pandemiyasının nə vaxt bitməsi ilə bağlı məsələyə aydınlıq gətiriblər. Yay fəslində olsaq da pandemiya hələ də bizimlədir. Pandemiya yorğunluğu psixi sağlamlığımıza
pis təsir göstərib. Çətin bir dövrdən keçdikdən sonra insanların rahatlıq əldə etmək istəyi təbii bir haldır. Keçən yayda biz bu vəziyyətdə idik. Məhdudiyyətlər çox tez bir zamanda götürüldükdən sonra region üzrə yoluxma və ölüm hallarının sayının kəskin şəkildə artmasının şahidi olduq. Və bu da yenidən qapanmaya səbəb oldu. İndi bir ildən sonra səhiyyə sistemlərimiz, təhsilimiz, dolanışığımız, iqtisadiyyatımız, fiziki və psixi sağlamlığımız üzərində bu qədər təzyiqlərdən sonra eyni səhvi edə bilmərik. Hazırda Avropa bölgəsinin əhalisinin 42,7%-i birinci doza qəbul edib, 31,3%-i isə tam peyvəndlənib. Məlumatlar aydındır, pandemiya bitməyib, hətta yüksək peyvəndlənmə dərəcəsinə malik ölkələrdə belə. Regionda peyvəndlərin qeyri-bərabər bölgüsü bizim ən böyük problemlərimizdən biri olaraq qalır. Üstün fövqəladə hallarda istifadə siyasında olan bütün peyvəndlər təhlükəsizdir və hazırda mövcud olan ştamlar da daxil olmaqla COVID-19-dan ağır xəstələnmənin qarşısının alınmasında effektivdir. Bizdən tez-tez soruşurlar ki, bu pandemiya nə vaxt bitəcək? Qısa cavab odur ki, bu sizdən asılıdır, deyə məlumatda bildirilir. Bu saata olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşək.